Salam, əziz izləyicilərimiz. Bugünləri mən sizə Smartent şirkətinin təqdim etdiyi pergola sistemləri haqqında məlumat bildirəcəm. Smartent şirkəti müştərilərinə 3 növdə pergola sistemləri təqdim edir. Class pergola sistemləri, Platinum class pergola sistemləri və Ekonom class pergola sistemləri haqqında danışacağıq. Elə isə başladı. İlk modelimiz olan Premium Class Pergola sistemləri ölkəmizə digər dövlətlərdən gətirilməyinə baxmayaraq öz aktuallığını hələ də qoruyub saxlaya bilir. Digər modellərimizdən bir addım öndə olduğunu deyə bilərik. Ümumiyyətlə, bütün konstruksiya alüminium üzərində hazırlanır. Modelimizin əsas özəlliklərindən biri də reislər xüsusi ölçüyə uyğun olaraq xüsusi qəliblərdə hazırlanaraq ölkəmizə gətirilir. Premium class pergola sistemlərimizin parçası Black Art parçasıdır. Black Art parçası 100% ultrabənövşə günəş şüalarını keçirmir və parça kiflənməmək özəlliyinə malikdir. Parçaltı profillərə 24 voltluq spotlar yerləşdirilir. İşıqlandırma sistemi əl və yaxud da avtomatik idarə edilə bilir. Avropa standartlarına cavab verən motor, hansı ki tavanı hərəkətə gətirir, put vasitəsi ilə idarə edilir. Bütün konstruksiya modelindən asılı olaraq 3 və yaxud da 5 il zəmanət verilir. Kənar təsirlər və müdaxilələr olmadığı halda 2 il pulsuz servis xidməti göstərilir. Keçək ikinci modelimizə. İkinci modelimiz olan Platinum class pergola sistemləri Azərbaycanda istehsal edilir. Azərbaycanda istehsal edilməyinə baxmayaraq, bütün konstruksiya alüminium üzərində hazırlanır. Ayaqlar dayaq və navalça rolunu oynayır. İlk modelimizdə olduğu kimi, konstruksiya toz boyalı boyandığından heç bir kənar təsirlə belə bu konstruksiyanı cızmaq və yaxud da rəngini dəyişmək mümkün olmayacaqdır. Rəng öz aktuallığını həmişə qoruyub saxlayacaqdır. Platinum class pergola sistemlərini xüsusi istəyə uyğun olaraq istənilən ölçü və formada hazırlamaq mümkündür. Konstruksiyanı tamamlayan Black Art parçası hər iki üzü PVC örtüklə örtülmüş və sıx qara liflərlə toxunmuşdur. Belə olduğu təqdirdə 100% ultrabənövşə günəş şüalarını keçirmir və sizi yağış və qar sularından qoruyur. Ümumiyyətlə, pergola sistemlərini 4 fəsil rahat istifadə edə bilərsiniz. 4 fəsil rahat istifadə oluna bilən konstruksiya növü sırf pergola sistemləridir. Hələ ki, konstruksiyanın göyçən şüşə, sürgülü, qatlanan şüşə modelləri ilə ətraflarını bağladığımız halda konstruksiya tamamlanmış hesab olunur. İşıqlandırılması, parçaltı profillərə 24 voltluq dead spotlar yerləşdirilir. İşıqlandırma sistemi əl və yaxud da avtomatik idarə edilə bilir. Tavanın hərəkətə gəlməsi put vasitəsi ilə ayrı-ayrılıqda idarə olunur. Platinum class pergola sistemlərinin də motoru Avropa məhsulu olduğundan bu sahədə kifayət qədər özünü doğrultmuşdur. Bütün konstruksiya modellərindən fərqli olaraq 3 və yaxud 5 il tam zəmanət verilir. Kənar müdaxilələr və təsirlər olmadığı halda 2 il pulsuz servis xidməti göstərilir. Ekonom class pergola sistemləri digər modellərimiz kimi 4 fəsil rahat istifadə oluna bilən konstruksiya növlərindəndir. Hərəkətli tavan sayəsində isti günəş şüalarından və yaxud da yağış qarşılarından sizi qoruyacaqdır. Ekonom class pergola sisteminin konstruksiyası polad dəmirdən hazırlanır və universal boya ilə boyanır. Müştəri istəyindən asılı olaraq dayaqlara navalça sistemi əlavə edilə bilər. Bütün sistem polad konstruksiyadan hazırlanmağına baxmayaraq, əsas hissə hesab edilən reislərin hərəkəti sahəsi alüminiumdan hazırlanır ki, reislərin hərəkətinə heç bir maneçilik törətməsin. Ekonom class pergola sistemlərinin parçası PVC parçalardan hazırlanır. PVC parçalarından hazırlanması isə sizə daha çox rəng seçimi etməyinizə imkan yaradır. İşıqlandırılma sistemi LED lampalardan quraşdırılır. Tavanın hərəkətə gəlməsi isə bir knopka vasitəsilə həyata keçirilir. Parçaltı profillərə 24 voltluq LED spotlar yerləşdirilir.
Işıqlandırma sistemi əl və yaxud da avtomatik idarə edilə bilər. Və ən əsası, ümumiyyətlə, müştərinin istəyindən asılı olaraq işıqsız hərəkətli tavan hazırlamaq mümkündür. Bütün konstruksiya modelindən asılı olaraq 3 il 100% zəmanət verilir. Kənar müdaxilələr və yan təsirlər olmadığı halda 2 il rəsmi servis xidməti, pulsuz servis xidməti göstərilir. Bugünlük sizə deyəcəklərim bu qədər. Növbəti videolarımızda sabit pergola sistemləri, yarı sabit, yarı hərəkətli tavan pergola sistemləri haqqında daha ətraflı danışacağıq. Sağ olun.